Dostlar, bu videoda sizə Almanya'da şagirdlərin müəllim yanına getmək, yəni hazırlığa getmək prosesini izah eləmək istəyirəm. Bizdən tam olaraq fərqlidir. Bizdəki kimi universitetə qəbul olmaq üçün müəllim yanına getmirlər. Sadəcə aşağı siniflərdən başlayaraq, əgər sinifdə hansısa bir şagirddə geriləmə varsa, zəiflik varsa, müəllim valideynə bildirir və valideyn ürək istədiyi müəllimlə razılaşıb uşağı hazırlığa göndərir. Bizdən fərqli olaraq müəllim yanına getmir, müəllim uşağın yanına, ünvanına, evinə gəlir və evinə gəlib hazırlıq haqqını, yəni deyək ki 10-15 avrosunu alanda uşağın valideyninə çek təqdim edir. Sabahsı gün uşağın valideyni o çeki götürüb aparır, sinif müəlliminə verir, sinif müəllimi direktora verir və direktor təsdiqləyir ki, həqiqətən bu uşağın ehtiyacı var bu hazırlığa və bunun əsasında direktorun təsdiqlədiyi kağızı valideyn aparır, dövlət qurumu job centerə verir və job centerdən müəllimə verdiyi pulun 80%-ni geri alır. Yəni dövlət 80%-ni hazırlığa görə valideynə qaytarır. Möhtəşəm bir şeydir. Kimlərsə bəyənməyə bilər ki, niyə Azərbaycanı tipak istəyirsən? Əstəğfurullah, Azərbaycan mənim doğma vətənim, mənim ölkəmdir. Yaxşı olmasını istəyirəm. Sadəcə belə fərqləri görəndə millətimizin bilməyini istəyirəm ki, yəni burada proses nədir? Bizdə əfsuslar olsun ki, uşaqlar var ki, biliyi həddinə artıq güclüdür. Sadəcə valideynin pulu olmadığına görə, hazırlığa getmədiyinə görə universitetə belə qəbul ola bilmir. Çünki hamımız bilirik ki, Azərbaycanda məktəblərdə 9-cu sinifdən sonra dərs demək olar keçirilmir, hamı müəllim yanına gedir. O yüzden yəni çox ümid edirəm ki, bəlkə Təhsil Nazirliyinin qabağına varsa çıxar bu söhbət, bəlkə vicdanları, qeyrətləri oyanar, buradakı şeyləri orada da tətbiq eləyərlər. Bu video çarxı deyəmləməyi özümə borc bildim. Hörmətli repetitorlar, hörmətli məktəb direktorları, hörmətli təhsili, məktəbi uçuruma dartan, uçuruma atmağa hazır olanlar. Baxın müqayisəyə. Görün, bizlə onların təhsil və təhsilin tətbiqində nə qədər fərq var. Bizdə repetitor uşağı götürüb tarix fənindən, riyaziyyat fənindən, ədəbiyyat fənindən hazırlaşdırır. Soruşanda uşaq necədir? Deyir, belə də. Hörmətli repetitor, mən sənə pulu ona görə verirəm ki, sən belə deməyəsən, deyəsən, əladır. Bu il sizin uşaq mütləq ali məktəbə qəbul olacaq. Ümumiyyətlə, mən bundan əvvəlki yayımımda da demişdim ki, bu repetitorlardır, bu məktəb direktorlarıdır, bunlar bizim düşmənlərimizdir. Çünki təhsilə bu münasibət soyuq, laqeyd və belə deyərdim də, gözün xırdaca nöqtəsilə təhsilə baxan adamlar bizim düşmənimizdir. Çünki öncə bizə təhsil, təhsildən sonra digər nələrsə lazımdır. Bunu isə etmək istəmirlər. Baxın fərqə. Görün nə qədər fərq var. Bir ailədən 5 nəfəri siz müəllimlə, direktorlar həvəsləndirirsiniz. Bu il sizin uşağınız mütləq qəbul olunacaq. O birisi qızınız da mütləq qəbul olunacaq. Mütləq bizim məktəbin, nə bilim, filan müəlliminin yanına gəlsin, filan kəs xanımın yanına gəlsin, filan bəyin yanına gəlsin. Nəticə nə olur? Nəticə heç nə olur? Heç həmin uşaqlar qəbul da olmurlar. Əslində, həmin repetitorla, məktəblə, əgər o repetitor uşaqla, uşağı hazırlaşdırırsa, gələcək üçün, gələcəkdə o hansı ali məktəbə qəbul olsun, yüksək qiymətlər, yüksək bal toplasın, qiymətlər alsın, onunla onun arasında müqavilə olmalıdır ki, mən buna, yəni cavab deyəm ki, mütləq qəbul olacaq. Amma bizdə belədir. Pulu alır, bu ildə onu hazırlaşdırır, ondan bir il əvvəl də hazırlaşdırır. Bir üç ildə, dörd ildə eyni uşaqdan, ildən ilə bilirsiniz də, o xərclər də, qiymətlər də qalxır, amma ortada heç nə yoxdur. Mən keçən dəfə müraciətim olmuşdu. Yenə də deyirəm, yenə də bu təhsilin düşmənləri. Bunlar canilərdir. Bu repetitorlardır, məktəb direktorlardır və digərləri. Yenə də deyirəm ki, hansı ki təhsilə barmaq arası baxırlar.
onlar bizim təhsilin düşmənləridir. Ona görə də təcili bunlarla bağlı ölçü götürülməlidir. Hər birisi, bəli, cinayətkardılar. Mütləq bunlarla bağlı ölçü götürməlidirlər. Mütləq hüquq mühafizə orqanları bunlarla maraqlanmalıdır ki, təhsili hara aparırlar. Azından müqayisəni gördünüz də, baxın, məndən bu qədər Sara Səfura, məhz Bahadurda.